Bəylənisi isə son illərin ənənəsinə uyğun olaraq ölkə başçısı İlham Əliyevi doğum günü ərəfəsində təbrik edir. Xüsusi müxbirimiz Ləman Ələşrəf qızı bugün İlham Əliyevin Azərbaycanın birinci şəxs kimi ölkəyə xaricdə qazandırdığı nüfuzdan danışacaq. İlham Əliyev Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun məzunudur. Amma o ilk növbədə Heydər Əliyev Məktəbinin şagirdidir. Onun siyasi kariyerasında da birincidən çox ikinci amil mühüm rol oynayıb. Daha doğrusu onun ali məktəbdə aldığı təhsil Heydər Əliyev Məktəbi üçün baza rolunu oynayıb. 1995-2000-ci illəri İlham Əliyevin deputatlıq fəaliyyətini yaxşı xatırlayıram. Həmin illərin siyasi fırtınalarında arxa planda qalan İlham Əliyev sübut etdi ki, qələbə yalnız güclülərə yox, həm də səbirli və bacarıqlı olanlara qismət olur. O liderliyi də öyrəndi, hər kəslə öz dilində danışmağı da. Sizin qeyd etdikləriniz hamısı yanlış informasiya əsasındadır ya da sizin Azərbaycana qarşı qərəzli mövqeyinizdən irəli gəlir. Çox güman ki, sizin kağız üzərinizdə oxuduğunuz sualı sizə Azərbaycana hücum etmək marağı olan tərəflər veriblər. Belə bir cavabı Sarkisyana da vermişdi. Şərq tərəfdaşlığı proqramı çərçivəsində Praqada keçirilən görüşdə Türkiyənin arxasınca danışan Ermənistan prezidentini İlham Əliyev susturmuşdu. Türkiyəli həmkarım burada yoxdur, amma mən varam demişdi. Əslində bu qardaşı müdafiə etməkdən də çox haqqı müdafiə etmək idi. Çünki bugün Azərbaycan heç bir böyük və yaxud kiçik qardaşdan asılı deyil. Biraz da obrazlı desək, Azərbaycan coğrafi mövqeyinə görə xəritədə öz yerindədirsə, dünyanın xəritəsində Azərbaycan həm də Cənubi Qafqazın özü deməkdir. Bakı-Tbilisi-Ceyhan əsas ixrac neft, Bakı-Tbilisi-Ərzurum qaz kəmərlərinin reallaşdırılması, Bakı-Tbilisi-Qars-Axalqalaki dəmir yolunun inşasına başlanılması, TAP-TANAP kimi digər layihələrin həyata keçirilməsi Azərbaycanı beynəlxalq aləmdə söz sahibi edib, deməli həm də güc sahibi. Necə deyərlər, zərimiz də var, zorumuz da. Biz müstəqil siyasət aparırıq. Heç bir kənar qüvvə bizim iradəmizə təsir edə bilməz. Heç kimin diktəsi ilə biz oturub durmuruq və oturub durmayacağıq. Öz sözümüzü daim açıq deyəcəyik və prinsipial mövqeyimizi nümayiş etdirəcəyik. Həmişə də belə olmalıdır. 2011-ci il oktyabrın 24-də Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasına qeyri-daimi üzvlük üçün keçirilən seçkilərdə Azərbaycanın 155 üzv ölkənin dəstəyini qazanaraq qalib gəlməsi də uğurlu xarici siyasətin məntiqi nəticəsidir. Bu il Avropa Şurası Nazirlər Komitəsinə sədrlik etmişik. Azərbaycanın çox böyük beynəlxalq nüfuzu var, etibarlı tərəfdaş kimi tanınır. Güclü iqtisadi dayaqları var, güclü ordusu var ki, bugün dünya miqyasında güclü ordular sırasındadır. Bu ordu Qarabağı azad etmək əzmindədir. İnşallah o gün gələcək və biz torpaqlarımızı azad edəcəyik. Ali Baş Komandanla birlikdə.